Aşağıb rəqibliyi başlayıb. Onlar Allahını həm iman gətirəcəklərini aldamaqçı bularlar. Həqiqətdə onlar aldanmasılar, məgər öz nəfislərinə aldarlar. Həm öz üzlərin aldağanlıqların bilməzlərdir. Mənə bilməzlər. Mənə Allah Teala tumalab qoyur. Əgər də şol yoluna kim olaydı ki, mənə şu təkəbirlik yolu. Allah Teala pərdələb qoyur. Əgər də o diləmi mənə ona itələr. Oğlum, kızım, bulay tüyü, mənə şu şulayı ol. Olanı yok. Min bilən, min dinim üzümdə. Mənə şundi sözlər, şundi rəvişdəgi sözlən tutsa, dində küşləri yok. Bir eytir, iki eytir, tigində eytirlər, məşiddə eytirlər. Qabul etməsə, yan adam Allah Teala ona şundi hadislər var. Күңілін қаплар, іш не бар? Күңіл, көз, құлақ. Хақиқатын аңлата тұрған, ол Құранда. Шаңа көрі ол самға вал басара деген сөздерді нұхаман кейтірілер алар. Хам күңіл тұрында. Қарып нәтизіне іске түшірілмейм, олай атлады. Хар халда шушы іш әйбіріне, андасын яңадан Аллах әттағаля кіші шушы тәкәбірлігінде қаршылығында хаман тұрса, ана қаплы екен шушы юлларына. Anlarsan ana şeytanga nite irikli kıladı. E ul de yanadan mene bala top bile neşek oynarsa yanadan şeytan anan bile şu olay oynayacak diyen hadisler var. Şunu bir mağnede. Başta bütün bir kim gede Allah Teala kaplamet hakikat. Bütün kişiye o aşık. Çünkü dinin Allah Teala bütün kişi için irikli kıldı. Mene kişi min-minligi bilen yaşlarda bugün min-minlik kub. Ne için? Çünkü Mən əlbəttə ki, mən hamana eytəməyindi. Kompüter timələri bilən 50 nilər işləyirlər. Dünyanın astını üstə getirərlər. Eytirsən, alar mənə bütün işini başqarğan usta kuşlər. Həm uzlərin uyları dingə kildədə, din bulay ekən, bir jingil ekən, mənə. Yox, cəmağa. Manda ikinci qağıydı, manda ikinci durmuş, manda uzəngin kim ikənliyini unut da, sen manda başına iyib kir. Manda sen qolunun qolu. Qulun qulu degen söz dege qulun qulu deyil rab raba şin mağnadagi qul Allahning qulu ekan degen ma qul narsa u o'zining tilagi yo'q Allohning hammaning payg'ambari Rasululloh sallallohu alayhi vasallamning tilaklarigina chunki Rasululloh sallallohu alayhi vasallam o'zi qullikning yuqori o'rnagi bo'lib turar o'tganimda da siladim hamon men aytam ashhadu an la ilaha illallohu وأشهد أن محمدا عبده كيلة باشتا ورسوله سمنان كيلة الله من قلو پیغمبر صلی الله علیه قل بولغاش نرسه بütün الله من خوش قنارن جیر نجیت کری بوده اوشه بر سوز سوز باشد ایوب بر سوز سوز اندش می پرسه کلمی اوز اختیاره یوف الله من اختیاره گنا قنار سانگنا ورسوله آنن ایلشیسه O, Peygamber sallallahu aleyhi ve sellem şuşun deyi, zat bulgaçtan bizge veydi, o örnek, biz neşik Allah'ın kılı bulmuyoruz. Allah'ın kılı sen bulgaçtan kıl degen isimle kütergeçten, sen neşik min de veyti alasan. Min de veytirge, fakat Allah'ına eyti ala. Hadisi Kudsi'de, min tekebirlik kimim deyi. Kim ana jiriyet yeter, batarşılık yeter, üstünden saldırıp olurga. Bana bu, bar eybir bugün gökün. Yaşlar arasında var. Məşidlərgəş olsunda özümüzdən arada yürüyürlər. Köpçilik yaşlar. Şuna görə indi Allahdan sırıqlı tavfiq hidiyyət birib.